Xüsusi müxbirimiz xəbər verir ki, Azərbaycan Prezidenti İlham Əliyev fevralın 12-sində Münxendə Almaniya İqtisadiyyatının Şərq Komitəsinin sədri Wolfgang Büchel ilə görüşüb. Görüşdə Azərbaycan ilə Almaniya arasında iki tərəfli iqtisadi əlaqələrin inkişafından məmnunluq ifadə edildi. Ölkəmizdə sərmayə qoyuluşu baxımından münbit şəraitin olduğu bildirildi. Söhbət zamanı Azərbaycanın və Almaniyanın iş adamları arasında qarşılıqlı biznes səfərlərinin təşkilinin əhəmiyyəti vurğulandı. Əməkdaşlığın perspektivlərinə dair fikir mübadiləsi aparıldı.